Haber bildiğimiz kimi haddinden artık makyaj ve Photoshop'tan istifade eden 22 yaşlı Sahat Tabar hapsedilip İlk Az Türkiye Mətbuatına istinaden haber verir ki, məşhur kız hapishanadan ilk açıklamasını verir. O bildirib ki, sosial şəbəkə onun həyatını darmadağın edir. Anam mənə dəfələrlə sosial şəbəkəni tərk etməyini bildirsə də ona qulaq asmadım. Bəzən yad insanların dedikləri öz valideynlərimin dediklərindən vacib olur deyə peşmanlığını dilə gətirib. Qeyd edək ki, İranda Facebook və Twitterdə qadağan olunsa da, yalnız Instagram girişə icazə verilir.